Vaxtınız xeyir, realı izləyirsiniz. Hazırda Milli Hidrometeorologiya Departamentinin proqnozlar bürosundayıq. Gəldik ki, öyrənək sabahdan başlanılan yeni həftədə hava şəraiti necə olacaq? Bu haqda bizə Hidrometeorologiya Departamentinin baş hidroloqu Asif Verdiyev məlumat verəcək. Asif müəllim, xoş gördük sizi. Salam, hər vaxtınız xeyir olsun. Asif müəllim, sabahdan olaraq başlayaraq hava şəraiti ümumiyyətlə necə olacaq? Qeyd etmək istəyirəm, bəli, Bakıda və Abşeron yarımadasında avqust ayının 5-ci səhərdən başlayaraq ayın 8-inə dək hava şəraitinin küləkli keçəcəyi gözlənilir. Xüsusən də avqust ayının 5-i gündüz və günün 2-ci yarısında ən güclü külək həmin vaxtlarda müşahidə edəcək. Bölgələrdə isə Respublikanın əsasən şimal və qərb rayonlarında, xüsusən bildiyim ki, həmin ərazilərdə bu hava şəraiti özünü yağıntı ilə müşahidə edəcək. Bəs neçə gün davam edəcək? Bu 8-dən sonra hava şəraiti artıq öz yerinə qayıdacaq? Bəli, qeyd edim ki, yəni avqustun 5-dən 8-dən dək başqa Bakının yarımadasında küləkli hava şəraiti müşahidə ediləcəkdir. Ayın 5-də havanın temperaturu gündüz saatlarında 30-35 dərəcə. Avqustun 6-7-sində isə artıq temperatur aşağı inərək günorta saatlarında 25-28 dərəcə isti gözlənilir. Bölgələrdə isə əsasən Respublikanı qeyd etmək istəyirəm, şimal rayonlarında Balakən, Şəki, Oğuz, Qəbələ, İsmailı və Quba, Qusar rayonlarının dağlıq ərazilərində, eyni zamanda Daşkəsən, Gədəbəy, Göygöl bu ərazilərdə əsasən yağıntının ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çatacağı, dolu düşəcəyi ehtimalı var. Eyni zamanda qeyd edim ki, bölgələrdə ayın 5-də havanın temperaturu Aran rayonlarında gündüz saatlarında 30-35 dərəcə isti gözlənilir, dağlıq ərazilərdə isə 19-24 dərəcə isti proqnozlaşdırılır. Çaylarda suluq artacaq? Bəli, qeyd edim ki, ümumiyyətlə yağan yağışlarla əlaqədar Balakən, Şəki, Oğuz, Qəbələ, Quba-Qusar rayonlarının ərazilərindən axan Balakən çay, Tala çay, Kürmüş çay, Kiş çay, eyni zamanda Dəmir axaran çay, Girduman çay, Qusar çay, Qudiyal çay, Vərvələ çay çaylarında və Kiçik Qafqazın ərazisindən axan Zəyən çay, Kürək çay, Gəncə çay, bu çaylarda suluğun artacağı və bəzi çaylarından isə qısa müddətli sel keçmə ehtimalı var. Dənizdə vəziyyət necə olacaq? Eyni zamanda qeyd etmək istəyirəm ki, əlbəttə ki, çimərliklərdə də dəniz suyunun temperaturu, şimal çimərliklərində dəniz suyunun temperaturu 24-25 dərəcə, cənub çimərliklərində isə 25-26 dərəcə isti gözlənilir. Və ayın 5-də qeyd edim ki, çimərliklərdə dəniz suyunun temperaturu nisbətən aşağı enisə, enməsi gözlənilir. Eyni zamanda güclü şimal qərb küləyi əsəcəkdir. Ona görə avqust ayının 5-i gündüz və günün 2-ci yarısında əlbəttə ki, Bakı sakinlərinə biz müraciət edirik ki, dəniz üçün, çimərlik üçün əlverişsiz hava şəraiti müşahidə olunacaq. Ona görə dənizdən istifadə etmələri məsləhət görülür. Bəs Asif müəllim, maraqlıdır. Soyuq hava kütləsi ümumiyyətlə Azərbaycana daha çox hansı hissədən gəlir? Yəni, qeyd etmək istəyirəm ki, ayın 5-i və 8-i arasında, Bakıda və Abşeron yarımadasında güclü şimal qərb küləyinin əsməsi bu əsasən Rusiya ərazisindən, yəni şimaldan ölkə ərazisində daxil olan hava kütlələrinin, soyuq hava kütlələrinin daxil olması nəticəsində bu soyuq hava kütlələri eyni zamanda özü ilə küləkli hava şəraiti ilə müşahidə olunacaq. Ona görə əsasən Bakı və Abşeron yarımadasında bu özünü küləklə müşahidə edəcəkdir. Və ayın artıq 6-7-sində biz paytaxtda Bakı Abşeron yarımadasında bir qədər sərin hava şəraiti müşahidə edəcəyik. Yəni, soyuq hava axınları şimal ərazisindən bizim ərazimizə daxil olması gözlənilir. Aydın Basif müəllim, çox sağ olun vaxtınızı ayırdınız bizə, təşəkkürlər. Belə, qeyd edim ki, bizə məlumatı baş hidroloq Asif Verdiyev çatdırdı. Siz isə realı izlədiniz, sağ olun.